Salam əziz MİQE və sertifikasiya hazırlaşan müəllimlər, hamınız üçün xeyirli uğurlu olsun. Mən bugün sizə 22 iyun tarixində sertifikasiya imtahanına düşən kurikulum suallarını izah edəcəm. Zəhmət olmasa kanalımıza abunə olmağı, videoları bəyənib şərh yazmağı unutmayasınız. Əvvəlcədən təşəkkürlər. Birinci sualda nə deyir? Birinci sualda deyir ki, təlim nəticəsi niyə şagirdlərə əvvəlcədən elan olunur? A da deyir, dərsin əvvəlində şagirdin hansı bacarıqlara yiyələnəcəyini sonda aydınlaşdırmaq üçün. Burada əvvəlində sözünün yerinə sonunda, sonda sözün yerinə isə əvvəlində olmalıdır. Yəni, dərsin sonunda şagirdin hansı bacarıqlara yiyələnəcəyini əvvəlcədən aydınlaşdırmaq üçün olsa doğru olardı. Ona görə A yanlışdır. Şagirdlərinin hansı təlim fəaliyyətini, hansı ardıcıllıqla edəcəklərini önə çəkmək üçün, təlim fəaliyyətlərini etmək üçün yox, standartları, dərsin məqsədini həyata keçirmək üçün istifadə olunur. B də yanlışdır. Əldə ediləcək bilik bacarıqların ümumi şəkildə ifadə olunması yox, xüsusi şəkildə ifadə olunması olmalı idi. Çünki 1.45 dəqiqədə ümumi şəkildə ifadə olunmur. Summativdə ümumi şəkildə olur. Formativdə, yəni 1.45 dəqiqədə xüsusi şəkildə olur. Təlim nəticəsi 1.45 dəqiqəyə aiddir. Qanunların cəmiyyət həyatının tənzimlənməsinə təsirini öncədən öyrətmək üçün buna aidiyyatı yoxdur. Çünki qanunlarla qanun geniş anlayışlı təlim nəticəsi bir akademik sahədə həyat edir. Yedədir, dərsin sonunda şagirdin hansı bacarıqlara yiyələnəcəyini əvvəlcədən aydınlaşdırmaq. Bəli, bu doğrudur. Sonda əldə edəcəyimiz nəticəni əvvəlcədən müəyyən eləmək. Bu da yeni nəticə yönümlülük prinsipinə əsaslanır. Y doğrudur. İkinci suala baxırıq. Sizə 3 nəfərlik qonaqlıq xərci təqdim olunub. Sonradan isə qonaqların sayı 20-yə artırılıb. Və buna görə də menyu üçün əlavə xərclər yaradaraq yenidən xərç hazırlayın fikri idraki sahənin hansı mərhələsinə uyğundur. Fikir verin, bizə verilən fikrin üzərində iş icra olunmağını vurğulasaydı, mən bunu tətbiq götürərdim. Deyəsək ki, sayı 20-yə artırılıb və bunu hesablayın, nəm necə olar, neçə boşqab gedər, neçə ləvazimat gedər, bunu vurğulasaydı. Amma deyir ki, menyu üçün əlavə xərclər yaradaraq, baxın, əlavə xərclər yaradaraq sözü buradan vurğulur ki, mən yaratmağam. Əlavə xərclər yaradır və yenidən xərc hazırlayın deyir. Sən, çünki hərənin əlavə xərclər yaradır. Menyu 20-yə yaxın deyir, sonradan isə qonaqların sayı 20-yə artırılıb və buna görə də menyu üçün əlavə xərclər yaradaraq xərç hazırlayın. Özümüz yaratmalıyıq onu, əlavə xərcləri əlavə eləyin desəydi tətbiq olardı, amma əlavə xərclər yaradaraq deyir, hərə özü üst təxəyyülünə, öz zeyninə əsaslanıb yaratmalıdır onu, özünün baxış tərzi olmalıdır. Ona görə bu yaratmaqdır. Yaratmaq sözü olmasaydı, mən bunu tətbiq götürərdim. Çünki əlavə xərcləri yaradırsa, olmayan bir şeydən yaradır. Deyərsiniz ki, müəllim, əvvəlcədə xərc var axı, ancaq bu deyir, eləcə xərcin üzərinə əlavə bir iş görmür. Əlavə xərclər yaradır. Yaratmaq sözü, yeni sözünü harada gördünüz, unikal sözü, təxəyyül sözü, proqnoz sözünü harada gördünüz, birin yaratmaqdır. Cavab 2-də D məndir. 3-ə baxırıq. Şagird həm dərs oxumur, həm də dərsə marağı yoxdur. Həmçinin daima dərsə hazırlıqsız gəlir. Bu məsələni araşdırmaq üçün müəllim əvvəlcə onun dostları ilə sorğu-sual eləyir, ardınca sinif rəhbər və valideynləri ilə söhbət aparır. Burada müəllimin atdığı hansı addım daha səmərəlidir? Əlbəttə ki, müəllim həssas yanaşır ona. A bəndi doğrudur. Müəllimin şagirdə həssas yanaşaraq onunla maraqlanması. Emosional rəy vermir. Baxın, emosional rəy olsaydı, hə, onda yanlış olardı. Amma həssas yanaşır, həssas rəy verməyə yönəlik bir qabiliyyəti olan müəllim. Şagirdə həssas yanaşırsa, bu doğru addımdır. Yəni, empatiya qurmağa çalışır. Yadda saxlayın ki, ümumiyyətlə, həssaslıqla verilən rəy, həssas rəy, bunlar müsbət fikirlərdir. Ancaq emosiyalara yönəlmiş rəy, emosional rəy, yəni emosional yanaşsaydı, şərt deyil ki, burada rəy fikri olsun, sadəcə deyirəm ki, yadınızda qalsın. Həssas yanaşırsa, emosional fəaliyyətə yönəlik şəkildə yanaşırsa, emosional olaraq dəstək verirsə, bu doğrudur. Amma emosiyalara yönəlmiş rəy verirsə, emosional rəy verirsə, bu yanlışdır. Çünki onda onun şəxsinə olan tərif olmuş olur. Deməli, 3 A bəndi oldu, B-yə baxırıq. B-də bizdən nə istəyir? B-də deyir ki, müəllimin mədəni davranış nümayiş etdirməsi.
Müəllim mədəni davranış nümayiş elətdirirsə, deməli o nəzakətlidir, xeyirxahdır, diqqətlidir, təmkinlidir, səmimidir, çalışqan, intizamlı, təşəbbüskardır. Həmçinin xarici görkəminə fikir verir, geyiminə fikir verir, hər zaman səliqəli davranır, xoşagəlməz zarafatlardan, vulqar sözlərdən istifadə eləmir, şagirdlərin fərqli yanaşmalarını qəbul etməyə çalışır, öz fikirlərini şagirdlərə aşılamağa çalışmır, yəni onlara mədəni davranır, iradları qəbul edir, tənqidi fikirləri qəbul edir, kobud ifadələr işlətmir. Amma burada görün, mədəni davranışla bağlı, bu dediyimiz sözlərlə bağlı bir məqam var? Yoxdur. Ona görə bunu götürə bilmərik. Mədəni davranış deməli, nəzakətli olmaq demişəm, həmişə cümlədə adjektiv sifət görəndə bilin mədəni davranışdır. Nəzakətli necə, xeyirxah necə, diqqətli necə olmağı vurğulayır. Müəllimin ictimai etimad qazanmaq istəməsi. İctimai etimad görəndə kütləvi informasiya vasitələrini axtarın. Müəllim peşə nüfuzunu möhkəmləndirməyə əsaslanır. Belə fikirlər olmalıdır. Burada da elə bir məqam yoxdur. Müəllim bu addım atmaqla bütün müəllimlərə örnək nümunə göstərmək istəməsi bu yanlış haldır. Çünki elə bir məqam vurğulanmayıb burada. Başqa müəllimlər özünü göstərir, özünü örnək nümunə olunmasına şərait yaradır. Yox. Sadəcə şagirdə qarşı narahatdır, həssas yanaşır. Empatiya qurmağa çalışır. Müəllimin şagirdə həssas yanaşaraq emosiyalara yönəlik rəy verməsi. Baxın, bu yanlışdır. Emosiyalara yönəlik rəy olmaz. Həssas rəy ola bilər. Həssaslıqla verilmiş rəy ola bilər. Emosional olaraq dəstək ola bilər. Emosional fəaliyyətə yönəlik rəy ola bilər. Emosiyalara yönəlik rəy olmaz. Ona görə yedə yanlışdır. Cavabımız A-bəndir. Dördüncü suala baxırıq. Dördüncü sualda deyir ki, şagirdlər qazandıqları nailiyyətlərə sevinmirlər. Bu da onlarda özünü inam hissini azaldır. Deməli, qapalı düşüncə tərzində, Karl Dweck nəzəriyyəsində necə deyirdi? Qapalı düşüncə tərzindədirlər, özlərini blokluyurlar. Müəllim hansı addım atsa şagird üçün effektiv olar. Baxaq, şagirdlər özlərinin müsbət tərəflərini yazılı formada qeyd edirlər. Bu, əslində, gözəl bir addımdır. Sadəcə, qazandıqları nailiyyətə sevinmirlərsə, mən bunun müsbət tərəflərini vur yazmasından necə əlaqələndirə bilərəm? Yəni, burada özünə inam hissində problem var, bu, amma müsbət tərəfləndir. Şagirdlər qazandıqları nailiyyətlərə sevinmirlər, bu da onlarda özünə inam hissini azaldır. Müəllim hansı addım atsa şagird üçün effektiv olar. Şagirdlər özlərinin müsbət tərəflərini yazılı formada qeyd edirlər. Burada yəni düzdür, müsbət tərəflər haqqında müzakirə geçsə olur, amma yazılı formada qeyd olunmanın bunun nəticəsi hara gedə bilər? Yəni bu effektiv bir addım hesab olunmur. Amma müsbət tərəf, mənfi tərəflər haqqında danışır, buzqıran strategiyalarından istifadə eləsə, hə, doğru olardı. Amma yazılı forma burada biraz absurd bir yanaşmadır. Doğru deyil. Şagirdlərə ancaq çətin səviyyəli tapşırıqlar vermək lazımdır ki, çətin tapşırıqların öhdəsindən gəlməyə bacarsınlar. Ancaq sözü burada yanlışdır. Çünki sinifdə differensiallığı qorumaq lazımdır. Hər səviyyədən olan uşaq var. Şagirdlərə orta səviyyəli sual verməklə onları çətinə doğru aparmak müsbət haldır. Bəli, Vygotsky nəzəriyyəsində scaffolding mühiti yaratmaqla müəllim şagirdi çətindən, asandan çətinə doğru aparır, sadədən mürəkkəbə doğru aparır. Müəllim fasilitator kimi çıxış edir və onları orta səviyyədən yüksək səviyyəyə doğru aparmağa doğru gedir. Cavab C bəndi doğrudur. Şagirdlərə yalnız asan səviyyəli tapşırıqlar verməklə onları irəli aparmaq absurddur. Çünki yalnız sözü burada yanlışdır. Bütün uşaqlar eyni səviyyədə deyil ki, hamısını asan birey. Şagirdləri olduqları düşüncə tərzinə yönətmək. Olduqları düşüncə tərzi qapalıdır. Mən elə olduqları qapalı düşüncəyə yönətsəm daha da özlərinə qapanarlar. Ona görə yanlışdır. Açıq düşüncəyə desəydi olardı. 4 C-dir. 5-ə baxırıq. Şagird çalışma edərkən səhvləri çox olur və bunu müəllimə deməkdən çəkinir. Şagirdin belə düşünməsi nədən xəbər verir? Baxaq. Sinifdə bilik bacarığı əsaslanan öyrənmə mühitinin olmamasından çalışma edərkən səhvləri çox olur. Çalışma edirlər axı. Bilik bacarığı əsaslanan mühit var. Öyrənmə mühiti var, çünki çalışma edirlər. Ona görə bu doğrudur. Bizdən yəni deyir, şagirdin belə düşünməsi nədən xəbər verir? Yəni, bunu götürənməliyik. Təlim nəticələrinin düzgün formalaşdırılmamasından belə bir məqam vurğulanmayıb ki, təlim nəticələri düzgün formalaşdırılıb, yoxsa yox. Yəni, dərsin əvvəlində qoyulan standartları sonda biz həyata keçiriksə, hə,
Hə, olar. İndi bu doğum haqqında heç nə vurğulanmayıb deyənmərik. Müəllim-şagird münasibətinin zəif olmasından, bəli, çünki şagirdlər müəllimə deməkdən qaçırlar, utanırlar. Deməli, aralarındakı bağ zəifdir, effektiv şəkildə münasibət qurulmayıb. Cavab C bəndi olur. Müəllim-valideyn münasibətinin effektiv olmamasından, burada müəllim-şagird münasibətindən gedir. Burada desəydim, müəllim-şagird münasibətinin effektiv olmamasından bunu doğru götürərdim. Müəllimin sinfi səmərəli idarə etmək bacarığının zəif olmasından. Burada sinfi idarə etməklə bağlı məqam yoxdur. Şagirdin emosional bağından söhbət gedir. Sinfin səmərəliliyindən yox. Müəllim emosional bağı idarə etmək bacarığı zəif olduğundan desə olardı. Emosional bağı idarə edə bilmir. Yəni emosional əlaqələri qura bilmir. Desəydi olardı. Ona görə 5C bəndi oldu, 6-ya baxırıq. Summativ qiymətləndirməyə aid deyil. Ümumiyyətlə, summativ qiymətləndirmə ilə bağlı qəbulda çox sual düşür. Çalışın ki, qiymətləndirməni dönə-dönə təkrar eləyib, təkrar eləyəsiniz ki, imtihanda qarşınıza çıxanda çətini çəkməyəsiniz. A-da deyir, müəyyən olmuş vaxtda məktəb rəhbərliyi tərəfinə aparılır, doğrudur. Müəllimin müşahidəsinə əsaslanır. Ümumiyyətlə, müşahidə sözünü harda görürüz? Formativ qiymətləndirməni aparan. Çünki formal və qeyri-formal müşahidə olur, o da formativ qiymətləndirmədə yer alır. Cavab B-məndidir. C-də deyir, şagirdin yarım illik qiymətləndirməsinə təsir edir əlbəttə ki, nəticələri sinif jurnalında qeyd olunur, təlim nailiyyətinin qiymətləndirməsinə yönəlir, çünki rəsmi qiymətləndirmədir. Ona görə də bu variantların hamısı doğrudur. Təlim nailiyyətini qiymətləndirirsə, summativdir, təlim fəaliyyətinə qiymətləndirirsə, bu formativdir. Amma formativ qeyri-rəsmi qiymətləndirmədir. 7-yə baxırıq, 6 oldu B bəndi, 7-yə baxırıq. Dərs zamanı iki şagird anidən mübahisə etməyə başlayırlar. Deməli, dərs zamanı iki şagird anidən mübahisə eləməyə başlayır. Mübahisə getdikcə böyüyərək konfliktə çevrilir. Müəllim baş verənlər qarşısında özünü itirərək nə edəcəyini bilmir və şagirdlərin hər ikisini cəzalandırır. Verilən situasiyaya bağlı yanlış fikri müəyyən edin, deyir. Baxaq, müəllim bizdən yanlış fikir istəyir. Fikir verin, doğru fikir istəmir. Yanlışları seçməliyik. Deyir ki, müəllim mövcud situasiyada ən doğru addımı atır. Ən doğru addım atmır axı. Biz onlarla söhbət eləməlidir, bir-birilərin münasibətdən idarə olunmasına zəmin yaratmalıdır, qolman nəzəriyyəsinə görə bir yanlışdır. Müəllim problemin qarşısını necə almağın lazım olduğunu bilmir. Bəli, bu doğrudur, çünki təşvişə düşüb özdə. Müəllim baş verənlərə ani reaksiya verir, doğrudur, çünki anidən olan bir vəziyyətə ani də reaksiya verir, doğrudur. Müəllim problemin qarşısını necə almağın lazım olduğunu bilir. Xeyr, bilmir axı. Çünki ani reaksiya verir, özü də təşvişə düşür. Yanlış 1-lə 4-də yeməndir. Müəllim proaktiv yanaşma göstərmir. Bəli, çünki proaktiv müəllim kimdir? Planlı olan müəllimdir, pozitiv olan müəllimdir, problemləri həll edə biləcək potensiala sahib olan müəllimdir. Amma bu deyil, proaktiv yanaşma göstərmir. Bəli, doğrudur. Və müəllim reaktiv yanaşma göstərir, bu da doğrudur. Reaktiv yanaşma nədir? Yəni, belə deyək, plansızdır, yəni bilmir dərs sinfin idarəçilik, yəni sinfi necə idarə etmək lazım olduğunu əvvəlcədən planlaşdırmayıbdır, yəni bilmir ki, belə bir hallar olsa necə addım ata bilər, yəni reaktiv müəllimdir bu. Ümumiyyətlə, bu situasiyadakı müəllim reaktiv müəllimdir, proaktiv deyil. Cavabımız yanlış olanlar 1-lə 4-dür, Y bəndi. 8-ə baxırıq. Məktəbdə valideyn iclasları zamanı hər müəllim ayrı-ayrı sinif otaqlarında əyləşir və valideynlər növbə ilə müəllimlərə yaxınlaşaraq öz övladları haqqında fərdi müzakirələr edirlər. Çox gözəldir bu addım. Valideynlər iclasının belə şəkildə keçirilməsinin səbəbi nə ola bilər? Əlbəttə ki, bu konfidensiallıq olur. Nəyə görə konfidensiallıq? Çünki konfidensiallıq şəxsi həyatı özündə əks elətdirir, gizliliyi pozmamaq burada önəmlidir, əldə elədiyim məlumatı iclasda müzakirə eləməməyən lazımdır, məxfiliyi qorumaq lazımdır, xüsusi məsələlərlə bağlı söhbət olanda konfidensiallığı qorumaq lazımdır, fərdi danışmaq, gizliliyi təmin etmək konfidensiallıqdadır. Yəni, hamının içində hər şey danışmaq olmaz. Konfidensiallığı qorumaq üçündür. A bəndi doğrudur. Valideynlə konfliktin olmaması üçün hər bir valideyn əlində tüfəklə gəlmir ki, konflikt olsun.
Olmaz. Şagirdləri utandırmamaq üçün, yəni bütün şagirdlər utandırılacaq hərəkət eləmir ki, utanılacaq bir məqamda olsun. Bəzən ola bilər, müəllim də onun üçün konfidensiallığı qorumaq üçün, gizliyib, yəni gizliyi pozmamaq üçün şəxsi valideynlə şəxsi şəraitdə, fərdi şəkildə söhbət eləməlidir. İclasda müəllimlərin yorulmaması üçün bu absurd haldır. Valideynin şəxsi həyatı haqqında suallar verməsi üçün bu ümumiyyətlə olmaz, yanlış yanaşmadır. Konfidensiallığı qorumaq müəllimin etik davranış qaydalarının prinsiplərindən biri hesab olunur. Cavab A bəndidir. 9-da. Keçmiş davam edici zamanın düzəlmə qaydası necədir? Bu tapşırığı idraki taksonomiyanın hansı mərhələsinə uyğundur? Bizdən xatırladığımızı soruşur. Qaydası necədir deyir. Xatırlamaq mərhələsinə uyğun gəlir. Burada qaydasını izah elə desə anlamaq olardır. Qaydanı yaz, poz, icra elə desəydi tətbiq olardır. Qaydaya özünün əlavələrini deyə bilərsən. Məsələn, əlavə yaratdığın bir fikirləri ora əlavə etsən yaratmaq olardı, amma özünə xas şəkildə olan olsun. Dəyərləndirmək də olsa əsaslı əsassız yanaşma ilə, düzgün səhv əsaslandırmalarla, mövqe ilə, meyarla yanaşma olsaydı dəyərləndirmə olardı. Bunu ümumiyyətlə, yəni xatırlamaq götürürük. Bilik olaraq biz bunu nəyə götürə bilərik? Keçmiş davam edici zamanın düzəlmə qaydası necədir? Bu, məntiqi təfəkkürə əsaslanır, hafiziyə də deyə bilərik və bu, deklarativ biliklə əlaqəlidir. Keçmiş davam edici zamanın düzəlmə qaydası necədir? Sən yadın, çünki onun konkret bir qaydası var ki, keçmiş davam edici zamanda was və ing ilə düzəlir. Sən bunu yadına salıb deməlisən. Yəni, bu qaydadır, xatırlamadır. Müəllim əgər desək ki, qaydanı, düzəlmə qaydasını, məsələn, yaz, onda tədbiq prosedural götürərdik. Yəni, burada prosedural ola bilməz. Bu, deklarativ olmuş olur. Xatırlamaq və deklarativ. Yəni, qəbulda, çünki həmişə görür ki, üçlü şəkildə düşür bu. İndi mənə sualı bu formatda atmışdılar. Daha doğrusu, sualı atmışdılar ki, müəllim, taksonomiyanın hansı mərhələsi? İş şayət birdən orada biliyi də soruşsa, onda deklarativ götürün. Təfəkkürü soruşsa, məntiqi təfəkkürü götürün. Və fən daxili inteqrasiya olmuş olur. Çünki öz daxilində üfüq inteqrasiya reallaşmış olur. 9 adım. 10-cu da, qarşıdakı tərəfi inandırmaq üçün kütləvi argument toplayın. Ümumiyyətlə, argument, debat, məsləhət, mühakimə, meyar, mövqe, bunlar hamısı tənqidi təfəkkür, dəyərləndirmək mərhələlərində yer alır və həmçinin metakognitiv bilikdə yer alan fikirdir. Çünki sən argument topluyusansa, debat var deməkdir, qarşı tərəfi inandırırsansa, demək qarşı tərəfi inandırmaq ümumiyyətlə debat iş üsulunda yer alan bir vəziyyətdir. Debat da tənqidi təfəkkürü sevir və çünki orada təqzib edən, təsdiq edən tərəflər olur, əsassız yanaşmalar olmalıdır, bir-birini təsdiq edib inkar edən tərəflər olduğuna görə dəyərləndirmək burada yer alır və tənqidi təfəkkürdür. Cavabımız yebəndir. Bu qədər, uğurlar.